Prezident İlham Əliyev Şahin Mustafayevin Azərbaycan Respublikasının İqtisadiyyat Naziri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Şahin Abdullaoğlu Mustafayev Azərbaycan Respublikasının İqtisadiyyat Naziri vəzifəsindən azad edilib. Prezident İlham Əliyev başqa bir sərəncamla Şahin Mustafayevi baş nazirin müavini təyin edib. Şahin Mustafayev 1965-ci ildə Ermənistanın Navamberyan rayonunda anadan olub. 1989-cu ildə Vaznesensk adına Maliyyə İqtisad İnstitutunun Bakı filialını bitirib. 1990-1991-ci illərdə Bakı Baş Tikinti İdarəsində baş mühasib işləyib. 1991-1992-ci illərdə Spektr Kiçik Müəssisəsində baş mühasib, 1992-1999-cu illərdə Nəsimi rayonu üzrə Dövlət Vergi Müfəttişliyində Dövlət Vergi Müfəttişi, Böyük Dövlət Vergi Müfəttişi, Baş Dövlət Vergi Müfəttişi və Şöbə rəisi olub. 1999-2000-ci illərdə Baş Dövlət Vergi Müfəttişliyində İqtisadi Təhlil, Uçot, Hesabat və Vergi Daxil Olmalarının Prognozlaşdırılma İdarəsində Şöbə rəisi, 2000-2003-cü illərdə Azərbaycan Respublikası Vergilər Nazirliyinin İqtisadi Təhlil və Uçotunun Təşkili İdarəsinin rəis müavini, rəisi 2003-2005-ci illərdə Azərbaycan Respublikası Dövlət Neft Şirkətində Mərkəzi Mühasibatlığın baş mühasibi 2005-2006-cı illərdə Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin İqtisadi Məsələlər üzrə Vitse Prezidenti 2006-2008-ci illərdə Azərbaycan Respublikası Vergilər Nazirinin birinci müavini vəzifələrində işləyib. 2008-2013-cü illərdə Azərbaycan Respublikasının İqtisadi İnkişaf Naziri 2013-2016-cı illərdə isə Azərbaycan Respublikası Respublikasının İqtisadiyyat və Sənaye Naziri vəzifələrində çalışıb. Azərbaycan Respublikası Prezidentinin 15 yanvar 2016-cı il tarixli sərəncamı ilə Azərbaycan Respublikasının İqtisadiyyat Naziri təyin edilib.